Salam əziz izləyicilərim, kanalıma xoş gəlmişsiniz. Bugünkü videomda şokoladlı, çiyələkli, ləzzətli dondurma reseptini sizinlə paylaşıram. Qaba yağlılığı 33% olan 500 ml qaymaq tökürəm. Qaymaq soyuq olmalıdır. Qaymağı mikserlə 3-4 dəqiqə qarışdırıram. Qatlaşana qədər həcmi 2 dəfə artmalıdır. Qaymağım artıq yaxşı qatılaşdı. Həcmi 2 dəfə artdı. Qaymaq nə qədər çox soyuq olsa, onda daha çox tez qatılaşır. Qaymaq belə krem şəklində olmalıdır. Onda dondurma çox ləzzətli olur. Yarım banka qatılaşmış süd götürmüşəm. Şirin sevənlər daha çox, sevməyənlər daha az əlavə etsin. Bunu da mikserlə qarışdırıram. Alınan qarışımı iki bərabər hissəyə bölürəm. Bir hissəyə bir yemək qaşığı şokoladlı yağ əlavə edirəm. Mikserlə qarışdırıram. İkincisi çiyələkli olacaq. Çiyələk götürmüşəm. Blenderlə yaxşı-yaxşı əzirəm. Əzilmiş çiyələkləri bura əlavə edirəm, hamısını qarışdırıram. Hazırladığım qarışımı başqa bir qaba tökürəm. Şokoladlı qarışımı da belə bir başqa qaba boşaldıram. Qabın hər yerinə yayıram. İki dondurmanın ikisini də üstünü streçlə örtürəm. 5-6 saatlığa qoyuram soyuducunun buzluğuna. Dondurmam artıq hazır oldu. Qaşıqla qablara çəkirik. Şokoladlı dondurmamız da artıq bərkiyib. Bunu da qaba çəkirəm. Dondurmam artıq hazır oldu. Şokoladlı dondurmanın üstünə şokolad rəndələdim. Çox ləzzətli dondurmadır. Hazırlayıb yiyən hər kəsə nuş olsun deyirəm. Videomuzu bəyənməyi və kanalımıza abunə olmağı unutmayın.